20 yanvar şəhidi Müşfiq İsayevin xatirəsinə həsr olunmuş yarışda Lənkəranı 3 Yunan Roma güləşçisi təmsil edəcək. Hansı ki onlar Respublika çempionatında ilk 3 yeri tutmuş idmançılardır. Hazırda cənublu güləşçilər milli komandanın tərkibində hazırlıqlarını davam etdirirlər. Baş məşqçi Vüqar Sultanovun sözlərinə görə yetirmələri milli komandanın tərkibində artıq fiziki təlimlərini başa vurublar. İndi təlim planına uyğun olaraq taktiki texnika hazırlıqla yanaşı çəkilərini normallaşdırırlar. Bu ilə kimi yarış təkcə sərbəst güləş üzrə keçirilib. Artıq bu ildən Yunan-Roma güləşi keçiriləcək. Milli yığma komandanın tərkibində olan idmançılar burada iştirak edəcək əsasən. Sancızadə Səid 46 kiloqramda, deməli İsmailzadə Mirdamat 63 kiloqramda və 69 kiloqramda da Əlizadə Yusif təmsil edəcək. Filanın mövcud qaydalarına əsasən keçiriləcək yarışda Azərbaycan pəhlivanları ilə yanaşı Rusiya, Gürcüstan, İran, Qazaxıstan və Özbəkistandan olan güləşçilər də mübarizə aparacaq. Elnur Ələkbərov, Vüsal Yaqubov, Lənkəran.